Salam. Azərbaycan dilində təhlilin növlərindən biri də sözün tərkibinə görə təhlildir. Biz bu dərsimizdə təhlilin aparılma qaydaları haqqında danışacağıq. Gəlin söz yaradıcılığı bölməsində öyrəndiyimiz şərti işarələri xatırlayaq. Sözün kökü, leksik şəkilçi, qrammatik şəkilçi, sözün başlanğıc forması. Sözün tərkibinə görə təhlilin qaydaları bunlardır. Təhlil olunan sözün hansı nitq hissəsinə aidliyini göstərilir. Kök və şəkilçilər ayrı-ayrılıqda göstərilir. Sözün başlanğıc forması müəyyən edilir. Əgər sözün başlanğıc forması düzəltmədirsə, onun necə əmələ gəlməsi izah edilir. Sözün qrammatik şəkilçilərinin hər birinin mənası, halı, zamanı və s. ifadə etməsi müəyyənləşdirilir. Gəlin bu qaydalara əsasən verilmiş sözləri təhlil edək. Məktəbdəklər sözündə məktəb sözün kökü, dəki leksik şəkilçi lər qrammatik şəkilçidir. Sözün başlanğıc forması isə məktəbdəki sözüdür. Çünki lər cəm şəkilçisidir, qrammatikdir. Ona görə də başlanğıc formaya daxil deyil. Sözün kökü olan məktəb nit hissəsi kimi isimdir. Dəki şəkilçisi qəbul etdikdən sonra söz sifət olmuşdu. Daha sonra isə sifət cəm şəkilçisi qəbul edərək isimləşmişdi. Əlcəyin sözündə sözün kökü əl, cək leksik şəkilçidir. İnisə ismin yəli hal şəkilçisidir. Bu söz nitq hissəsi kimi isimdir. Gicitkən sözündə sözün kökü ilə gicitkəndi. Ona görə də sözün kökü ilə başlanğıc forma üst üstə düşür. Söz nitq hissəsi kimi isimdir. Biz bu dərs sizinlə sözün tərkibinə görə təhlil qaydaları haqqında danışdıq. Gələndərslərdə görüşmək diləyi ilə